Əməkdar artist Nigar Şabanova sənət yolundan söz açıb. Bizim media xəbər verir ki, sənətçi qonaq olduğu Danışır musiqi verilişində bildirib ki, uşaq yaşlarında musiqiyə böyük həvəsi olsa da anası bu istəyini sərhəd çəkib. Heç muğam oxumağı istəmirdim, amma yaxşı ki, muğam oxumuşam və böyüklərin sözünü dinləmişəm. Sonradan valideynlərim məni xalq artisti Siyavuş Kəmrinin yanına göndərdilər. O söylədi ki, Nigar çox istedadlıdır və ondan çox gözəl müğənni olacaq. Bir müddət sonra Bülbül adına orta ixtisas məktəbinə getdim. Orada dəyərli ustadım Qəzənfər Abbasov müəllimim oldu. O çox hökümlü bir insandır. Qəzənfər Abbasov muğam məni sevdirdi. Mən çox istəyirdim ki, estrada ifadəçi olum, amma yaxşı ki, xanəndə oldum. Az yaşım olanda yalnız rus mahnıları ifa edirdim. Qanım da ora çəkir. Nigar bildirib ki, anası onun müğənni olmasını istəməyib. Məktəbdə oxuduğum illərdə musiqi müəlliməm Səidə xanım mahnıların birini oxuduğum zaman dedi ki, çox gözəl səsin var, sən məktəbdə keçirilən konsert zallarında çıxış edə bilərsən. Müəllimlər məni hər zaman ön sıralarda susturublar. Deyirdilər ki, sənə baxanda ürəyim saçılır, gəl ön cərgədə otur. Anam isə məni qəşək geyindirirdi. Günlərin bir günü anama söylədim ki, mən müğənni olmaq istəyirəm. Hamının valideyni kimi mənim də anam söylədi ki, evdə müğənnimiz əksik idi. Anam müğənni olmağıma qətiyyən razı deyildi. Ərköyün qızı idim. Buna görə də gizlincə bayram tədbirlərində oxumağa başladım. Müəllimlərdən biri anam iclasa gələndə deyib ki, Nigar Novruz bayramı tətilində oxudu. Çox gözəl ifa etdi və yaxşı istedadı var. Beləcə bu məsələ gedib anamın qulağına çatdı. Anamın gözündən qaçmağa çalışsam da evdə məni cəzalandırdılar. Hər bir ailənin böyüğü olduğu kimi mən də babama şikayət etdim ki, anam mənim oxumağıma icazə vermir. O da söylədi ki, bir şərtlə sənə icazə verərik ki, əgər sən Səkinə İsmailova kimi qol uzun geyinəcəksən, ədəb və ərkanla əlində qavalla xanəndə olacaqsan. Uşaq vaxtı heç muğamı dərk etmirdim.